Hazır vətəndəki bulu atqan zulümla, xalqımızın ahuzəlləri, özümüz yaşab atqan mühitdiki turmuş qeyinçiliqi, hər xil musibətlə tüpəyli, kəlgəsüdün ümitsiz, qəlbi nusrət kəməydiqandək, kuşal vaxtla kəməydiqandək, ağırlıqan tuqqalarımızın küşəlməydiqandək, moşunda qatma-qat ümitsizliklə qəlbimizdə qaplab, şükürlük patıqı qəpətib gətib atımız. فَإِنَّ مَعَ الْعُسْرِ يُسْرًا اِنَّ مَعَ الْعُسْرِ يُسْرًا Şunçu zulümler bulu atıdı. Acaba Allah Teala bu zulmanın kövmesi mi? Nimişin Allah Teala bu zulümlerin tosmaydı o digen sualla hemimize kalası kılıp atıdı. وَلَا تَحْسَبَنَّ اللّٰهَ غَافِلًا عَمَّا يَعْمَلُ يُؤَخِّرُهُمْ لِيَوْمٍ تَشْخَصُ فِيهِ الْأَبْصَارُ Bəzilərimiz pullarımızdan ayrıldıq. Bəzilərimiz isil-isil sağan öyrümüzdən ayrıldıq. Yəni bəzilərimiz ballarımızdan, tuqqalarımızdan, ata-alarımızdan ayrıldıq. Həmimizə oxşumayan şəkildə musibətlər gəlib atdı. وَلَنَبْلُوَنَّكُمْ بِشَيْءٍ مِنَ الْجُوعِ وَالْخَوْفِ وَنَقْصٍ مِنَ الْأَمْوَالِ وَالْأَنْفُسِ وَالثَّمَرَاتِ Ondaqda bu musibətlərə qandaq bu səyədə buluşumuz lazım. وَبَشِّرِ الصَّابِرِينَ Doğru, səvircan buluşumuz gərək, çidamcan buluşumuz gərək, ümitsizlənməsimiz gərək. Amma qaçan qıca, nim üçün bu zulümlər buludur? Nim üçün bu daq imtihanlarla sınırlımız? وَلَنَبْلُوَنَّكُمْ حَتَّى نَعْلَمَ الْمُجَاهِدِينَ مِنْكُمْ وَالصَّابِرِينَ وَنَبْلُوَ أَخْبَارَكُمْ Ondaqda biz bu çidamcan buluş ceryanda nimişlərini qilishimiz kerak. Qandaq çidamcan bulamiz? Qandaq qilib qalbi qilamiz? Qandaq qilib bu zulmdan qutlamiz? Ya ayyuhallazina amanu Ya وَيُثَبِّتْ أَقْدَامَكُمْ Doğru, Allah'ın dini yerden beriş arkalık, Allah'a yerden berişimiz gerek. Lakin bizim düşmanımızın sağını köp, güçlük. أَلَمْ تَرَ كَيْفَ فَعَلَ رَبُّكَ بِأَصْحَابِ الْفِيلِ أَلَمْ يَجْعَلْ كَيْدَهُمْ فِي تَضْلِيلِ وَأَرْسَلَ عَلَيْهِمْ طَيْرًا أَبَابِيلَ تَرْمِيهِمْ بِحِجَارَةٍ مِّن سِجِّيلٍ فَجَعَلَهُمْ كَعَصْفٍ مَّأْكُولٍ Əgər biz Allahın dinini yerdən bəmisək İtiqadımızın xuduk sirib, imanımızın çikinsək, yardımını başqayadın tələb qilib, Allah'a boğan imanımız, işençimizin yuqasaq, o vaxtı bizim əhvalımız qandaq bula. Ya eyyuhəl-ləzina əmenu mən yərtəddə minkum ən dinihi fəsəvfə yəttilləhu bi qawm. فَسَوْفَ يَأْتِ اللّٰهُ بِقَوْمٍ يُحِبُّهُمْ وَيُحِبُّونَهُ أَذِلَّةٍ عَلَى الْمُؤْمِنِينَ أَعِزَّةٍ عَلَى الْكَافِرِينَ يُجَاهِدُونَ فِي سَبِيلِ اللّٰهِ وَلَا يَخَافُونَ لَوْمَةَ لَائِمٍ ذَلِكَ فَضْلُ اللَّهِ
يؤتيه من يشاء والله واسع عليم.